وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Aleyküm salam, Allah bərəkət. Qardaş Hənzəli barədə soruşur ki, bəzi qardaşlar hələ də Hənzəliyə qulaq asırlar. O kimdir? Ona qulaq asmaq olar yoxsa yox? Hənzələ qardaşlar, bu devrin ən azğın xəvaricilərindəndir. Onu özüm eşitmişəm, bir sözün deyir ki, Beytül Məqdisi, yəni o Fələstini, Qudüsü deyir, Yahudilərdən azad etməmişdən öncə Kəbəni münafiqlərdən azad etmək lazımdır. Yəni o bu dərəcədə azğın insandır, həm də ki, cahildir. Bax, mənə də çıxır bir-iki də ayə falan oxuyur, o insan elminə dəlalət eləmir. O cahildir və şiddətli bidətçilərdən sayılır və tamamilə tərk olunmalı və tərk olunmasını da bəyan etmək lazımdır. Düzün Allah bilir.